İnsanların çoxu elə hesab edir ki, biznes sadəcə pul, marketinq, satış və idarə etmədən ibarətdir. Əslində isə biznes canlı sistemdir. Necə ki, peşəkar sürücü avtomobil sürərkən onu özündən ayrı obyekt kimi yox, öz bədəni ilə bütövləşmiş vahid orqanizm kimi hiss edir, biznes də zamanla sahibkarla bütövləşir. Həqiqi sahibkar biznesin ruhunu hiss edir, sistemi özünü hiss edirmiş kimi hiss edir. O rəqəmlərə baxmadan hiss edir ki, nə düz gedir, nə düz getmir. Onlar bizneslə nəfəs alırlar, biznesə doğmaları kimi münasibət göstərirlər, biznesi öz övladlarını böyüdürmüş kimi hiss edirlər. Ona görə də biznesə sadəcə pul mənbəyi kimi baxanlar böyüyə bilmirlər. O sadəcə pul mənbəyi deyil, o həm də pul mənbəyidir. Bunlar fərqli şeylərdir. Əgər belə olmasaydı, İqtisad Universitetini fərqlənmə ilə bitirənlərin hamısı uğurlu biznesmenlər olardılar. 2015-ci ildə İngiltərənin Surrey Universitetində sahibkarların intuitiv qərar vermə sistemi üzərində professor Eugene Sadler Smith tərəfindən aparılmış bir tədqiqat sübut etdi ki, sahibkarlar qərarlarını yalnız məntiqi və analitik düşüncə ilə vermirlər. Şuuraltı qəliblər, hisslər və daxili səs qərar vermədə real təsirə malikdir. Bilik önəmlidir, ancaq emosional vəziyyət daha önəmlidir. İki insan eyni biznes kitablarını oxuya bilər, amma görəcəksən ki, biri böyük sistemlər qurur, o biri isə yerində sayır. Belələri daim bəhanələr tapırlar. Bazar o bazar deyil, sərmayə azdır, işçilərə güvənmək olmur və s. Gəlin özümüzü aldatmayaq, dəyərli dostlar. Praktika göstərir ki, böyük biznesmenlərin çoxunun əslində biznes bilikləri olmayıb, bir çoxunun isə ümumiyyətlə ali təhsil olmayıb. Bəs necə irəliləyiblər? O cür nəhət şirkətləri necə qurublar? Onlar bazardakı dəyişimi hamıdan əvvəl hiss edirlər. Çünki yalnız rəqəmlərə baxmırlar. Onlar sistemi canlı yaşayırlar. Onların biznes aurası çox güclü olur. Ona görə də biznes qurmaq əslində sadəcə şirkət qurmaq deyil, özünü qurmaq prosesidir. Biznesin ritmi var, nəbzi var, enerjisi var. Heç düşünmüsünüzmü? Niyə bəziləri səhər ofisə gedəndə yorğun hiss edirlər? Gün hələ təzə başlayıb. Demək olar ki, hələ heç nəyə enerji sərf etməyiblər. Bəs niyə yorulmusan? Bu mənəvi yorğunluqdur, uzun müddət stresin nəticəsidir. İstirahətə gedib gəlsəm düzələcək deyirsənsə yanılırsan. İstirahət sadəcə o yorğunluğu bir qədər təxirə salacaq. Bu vəziyyət sənin bizneslə rezonansa girmədiyini, ahəng qurmadığını, bütövləşmədiyini göstərir. Əgər sən də biznesini yalnız idarə etmək yox, onu hiss etməyi öyrənmək istəyirsənsə, NAT-dan faydalanmaq əla seçimdir. Asan dəyişim kampaniyası qüvvədədir. Kampaniya NAT diploma dəyişim proqramı, pul inanclarının gücləndirilməsi workshopu və fərdi dəyişim seansı daxildir. Əgər sən də öz həyatında real dəyişim istəyirsənsə, başqalarına təsirini gücləndirmək istəyirsənsə və ya artıq bu yoldasan, amma sistemi qurmaq istəyirsənsə, bu kampaniya sənin üçün. Unutmayın ki, biznes sahibkarın daxili limitləri qədər böyüyür. Fikirləriniz çox dəyərlidir.